Ötən gecə dünyasını dəyişən bəstəkar müğənni Rəhim Rəhimli ilə vida mərasimi baş tutub. Mərasimdə mərhumun sənət dostları, ailə üzvləri, yaxınları iştirak ediblər. Qeyd edək ki, Rəhim Rəhimli 28 dekabr 1976-cı ildə Ağdamda anadan olub. Azərbaycanlı bəstəkar, müğənni, aktyor 2006-cı ildən səhnədə idi. Ekstravagant tərzi ilə diqqət çəkən sənətçi çoxsaylı klipləri və mahnıları ilə tanınır. Sadə idi, qardaş idi. Çox yaxşı olan idi mənim özümə, hər adama. Sadəli, yəni yan dövrəsində olanlar, heç kim deyə bilməz Rəhim lobğu olub, heç kim deyə bilməz Rəhim özünü yuxarıdan tutub, çox sadə insan idi. Çox adamlara kömək edib, neçə dənə qızlar köçürdüb, yəni mən Rəhimdən yaxşılıqdan başqa bir şey görməmişəm. Yəni valideynlərim dünyasını dəyişəndə mənə Rəhim baxıb, yəni mən bunu dana bilmərəm. Rəhim Azərbaycan estrada musiqisinin ən gözəl ifaçılarından biri idi. Rəhim Azərbaycan estrada musiqisində sevilən, yenilikləri ilə hər zaman tamaşaçıların könlünü oxşayan, heç vaxt tamaşaçını yormayan və yeniliyi olmadan efirə çıxmayan, xanımlarla, bəylərlə özünə məxsus davranışı olan mədəni, tərbiyəli bir ifaçımızı itirdik. Allah rəhmət eləsin və Azərbaycan musiqisində qalan o say seçmə estrada ifaçılarına Allah can sağlığı versin. Yenə deyirəm, gözəl insan, gözəl müğənni, bəstəkar və bir iki ay bundan öncə mən onunla görüşəndə heç ağlıma gəlməzdi ki, nəsə belə bir iş baş verər yəni. Qeyd edək ki, Rəhim Rəhimli ötən gecə yaşadığı evdə ürək tutmasından dünyasını dəyişib. Tanınmış müğənni, bəstəkar Rəhim Rəhimli Bülbülə qəbirstanlığında son mənzilə yola salındı. Allah rəhmət eləsin. Rəhmiyyə Hüseynova, Qurban İsmayılov, Elgiz Oğuz, Dünya TV.